dərman kəşfinin innovativ üsullarına həsr edilən konfrans keçiriləcək. Böyük Britaniyanın Avropa Laboratoriya Tədqiqatları və İnnovasiyalar Qrupu Drug Discovery 2024 adlı konfransın əsas məruzəçilərini elan edib. Onlardan biri London Universitet Kollecində əczaçılıq üzrə professor Yijoma Uchegbu və Nordisk-də tədqiqat və erkən inkişaf üzrə icraçı vitse prezident Markus Schindlerdir. Drug Discovery oktyabr ayında Londonda keçiriləcək. Flaqmana qocalma mexanizmləri, hüceyrə və gen terapiyası, analiz növləri, molekullar, xəstəliklərin modelləşdirilməsi və irəliləyişlərini əhatə edən dərmanların kəşfi, robotexnika, avtomatlaşdırma, süni intellekt və tibb sahəsində yeni innovasiyon mövzular daxildir. Tədbirdə iştirak etmək ödənişsizdir. Professor Uchegbu nanohissəciklərin effektivliyini artırmaq və hədəfdən kənar təsirləri minimuma endirmək üçün bu dərmanlardan necə istifadə oluna biləcəyi haqqında danışacaq. Onun narkotik vasitələrinin dövriyyəsi mexanizmləri üzrə qabaqcıl işi, qan-beyin bariyeri vasitəsilə ötürülə bilən transformativ peptid nanohissəciklərin, yəni enkefalin ağrı kəsicisi Enveltanın kəşfinə gətirib çıxarıb. Professor Markus Schindlerin isə əsas təqdimatı piylənmə və diabet kimi metabolik pozuntular üçün terapevtik yanaşmalardan bəhs edəcək.